Salam, bu gün mən sizlərə 4-cü sinif ingilis dilinin bölmə 1, dərs 3-ün izahını verəcəm. Unit 1 School Again, Lesson 3 At the Picnic. Bölmə 1 Məktəbə yeni, məktəb yenidən məktəbdə, dərs 3-də isə piknikdən mövzudur, gəzintidə yəni. Burada indiki sadə zaman formasından söhbət açılır. İndiki sadə zaman forması gündəlik həyatımızda təkrarlanan baş verən bilən hadisələri göstərmək üçün işlədilir. Qeyri-müəyyən zamandadır. Yəni dəqiq vaxt yoxdur, amma hadisələr indiki zamanda baş verir. Məsələn, mən məktəbə gedirəm. Mən məktəbə hər gün gedirəm, ancaq dəqiq vaxt bilinmir. Mən çay içirəm. Hər gün çay içirəm, ancaq ə, dəqiq vaxt yoxdur. Yəni hadisə indiki zamanda baş verir və dəqiq vaxt olmur. Bu zaman zaman zərfləri always həmişə, often tez, as usually adətən, everyday hər gün, every week hər həftə vəsairi some time bəzən sözlərindən istifadə olunur. Düzəltmək üçün də heç bir şəkilcidən istifadə olunmur. Məsələn, I go to a village. Mən kəndə gedirəm. You go to a village. Sən kəndə gedirsən. We go to a village. Biz kən kəndə gedirik. They go to a village. Onlar kəndə gedirlər. E, çalışma birə Baxaq, listen and repeat. Qulağasın və təkrarlayın. Uzun i səsini verən sözlər: cheese, pendir, see, görmək, tree, ağac. Qısa i səsini verən sözlər: chicken, toyuq, cücə, river, çay, village, kent. Qısa e səsini verən sözlər: hen, toyuq, egg, yumurta, bread, çörək. Qısa "e"diki "o" səsini. Potato həm "e" kimi, "a" və "o" kimi. Potato, animal, open. "a" səsini kimi, oxunmayan "a" kimi. Potato, animal, open. Point to the words in the picture and read them. Write the words in your notebook. Əverilmiş sözləri şəkillərdə oxuyun və onları dəftərlərinizə yazın. Uncle əmi, dayı, dog it, plate boşqab, bread çörək, fruit meyvə, chicken toyuq, cousins əmi uşaqları, dayı uşaqları, xala, yəni xala oğlu, xala qızı, dayı oğlu, dayı qızı, bibo oğlu, bibi qızı, əm oğlu, əmi qızı. Bax bunların hamısına cousins deyirlər. Rice və çay, egg yumurta, cheese, pendir, potatoes, kartof. Çalışma 3. Listen and complete the sentences. Qulağasın və cümlələri tamamlayın. The children like to go for a picnic in the forest. Uşaqlar meşəyə gəzintiyə getməyi xoşluyurlar. Orda picnic söz olacaq. It's always very hot in summer in the village. Yayda hər zaman can't isti olur. Bat forests are good place on hot summer days. Ancaq meşələr isti yay günləri üçün çox yaxşı yerlərdir. There is a forest near my uncle's house. Mənim evimin əmiminin evinin yanında meşə var, orada forest sözüdür. There is a river in the forest. Meşədə çay da var. Orada river sözü olacaq. We often go to the forest for a picnic with my uncle and cousins. Biz tez-tez əmin və əmin uşaqları ilə meşəyə gəzintiyə gedirik. Orda isə cousins, əm uşaqları sözü olacaq. We have a very good time in the forest. Biz meşədə çox yaxşı vaxt keçiririk. We eat cheese, bread and cheese. We spend and eat bread. My cousins like e, chickens and potatoes. Mənim əmim uşaqları toyuq ətini və kartofu xoşlayır. I love green trees and nice flowers. Mən gözəl yaşıl ağacları və gözəl gülləri sevirəm. My cousins usually play different games in the forest. Mənim əmim uşaqları meşədə Adətən müxtəlif oyunlar oynayırlar. Orda game siz olacaq, game. We love the e, forest and the river in our village. Biz özümüzün meşəsini və çayını sevirik. Çalışma 4-də put the words in the correct order-də. Sözlərin yeri dəyişiktir, burada düzgün cümlə qurmaq lazımdır. Məsələn, ola bilər we have a good time in the forest. Deməli, birinci, we in the forest we İkinci, have third equod fourth time in the forest. İkinci də yaza bilərik. Deməli, the weather is cool. In summer in the forest in summer yayda meşələrdə hava sərin olur. 1-ci olacaq the is a, 2-ci olacaq is, 3-cü olacaq cool in the forest, 4, 5-ci olacaq in summer. 3-cü cümlədə The children on hot summer days go to the rich go. Uşaqlar ya isti yay günlərində kəndə gedirlər. Onda 1-ci olacaq uşaqlar the children gedirlər go hara kende tuzev village nə vaxt onho some days isti yay günlərində bu qaydada yazacaqsınız 5-ci də use go play like eat love have a good time in the present simple tenses də e, indiki sadə zaman formasından e, istifadə edin. Go getmək, play oynamaq, like xoşlamaq, eat yemək, love sevmək, have a good time yaxşı vaxt keçirmək. Write sentences about some in your notebook. Özünüzün yay haqqınızda yazın dəftərinizə, yay haqqında yazın bu cümlələrdən istifadə edərək və dəftərinizə yazın. Yəni bax, artıq bu mətn sizə bir e, idea, fikir vermiş olur. Demək olar ki, həmin cümlələrdə öz sözlərinizlə yaza bilərsiniz. Məsələn, deyə bilərsiniz ki, go sözünü işlədəndə I go to school və ya da I go to the village in summer. Yayda kəndə gedirəm. Və s. Bu formada mətndə demək olar ki, həmin cümlələr işlədilib. İstifadə edib yaza bilərsiniz. Ya da şəkilə baxıb baxıb eşkildə ideya verir sizə. E, gəzintiyə gedirik, orada oynayırıq, nə bilin balıq tuturuq kapanaı tuturuq e, və s. işlədə bilərsiniz. Bu cümlələrdən istifadə edərək yaza bilərsiniz. Bu günlük dərsimizdə bu qədər, sağ olun.